Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə cəmi 5 manata, tam 25 ədəd, heç də marketdə aldığınız bantidən fərqlənməyən, qatqısız, çox ama çox ləzzətli bantir şokoladının hazırlanmasını paylaşacağam. Hazırlanması çox asandır. Videonun sonuna qədər izləməyi unutmayın. Videonu bəyənsəniz, like edərək kanalıma çox böyük dəstək olmuş olarsınız. İndi isə keçək hazırlama qaydasına. Lazım olacaq bizə kokos öğündüsü, qatılaşdırılmış süd, vanil və 2 ədəd, hər biri 100 qram olan qara şokolad. Qeyd edim ki, kokos öğündüsü bütün böyük marketlərdən əldə edə bilərsiniz və yaxud da şirniyyat ləvazimatlara satılan dükanlardan da əldə edə bilərsiniz. Yəni çox da bahalı deyil. Hal-hazırda gördüyünüz bu qabın içərisində 300 qram, 250 qram, yəni 300 qram kakoz oluntusudu və 300 qram kakoz oluntusuna 1 maat pul vermişəm. Və 300 qram kakoz oluntusunun üzərinə 380 qram, 400 qram qatışdırılmış süd əlavə edirəm. Evdə hazırladığınızı da əlavə edə bilərsiniz, marketdən də alıb əlavə edə bilərsiniz. Mən də marketdən bu dəfə aldım, evdə yoxum idi hazır. Və bir paket ə, vanil əlavə edirəm və yaxşı-yaxşı qatışdırıram. O qədər qəşəng qatışdırmaq lazımdır ki, əlinizlə kokos ovuntusunu sıxdığınız zaman birləşməliydi, yəni ovulub tökülməməliydi. qarışım hazır olduqdan sonra kvadrat bir qabın içərisinə yağlı kağız əlavə edirəm və yağlı kağızın üzərindən də hazırladığım qarışımı yavaş-yavaş əlavə edib qaşığın arxa hissəsi ilə yayıram. Kvadrat qabınız yoxdusa, yumru qabda da edə bilərsiniz və yaxud da heç belə etmədiyib əlinizlə də forma verə bilərsiniz. qarışımı yaxşı-yaxşı yastladıqdan sonra e, yerləşdirirəm dondurucuya. Hərtəsə bir 20-25 dəqiqə dondurucuda qalır, ondan sonra götürüb kəsib forma verəcəm. Və 25 dəqiqədən sonra dondurucudan çıxartdım dondurucuyu. Ona qədər gö ona görə qoyulur ki, kəsdiyiniz zaman ovulmasın. Yəni bəlkə olsun şokolada batırdığınız zaman ovulub şokoladın içərisinə tökülməsin. Daha sonra istdiyiniz kimi kəsib forma verə bilərsiniz. Mən bu şəkildə forma verdim. İstəsəniz bıçaqla kənarlarını düzəldib forma verə bilərsiniz. İstəsəniz mənim kimi əlinizlə də formaya sala bilərsiniz. Mən biraz qalın götürmüşəm. Təsəvvür elin ki, bunu eyni bantinin öz belə deyim də qədər-qədər miqdarı qədər, qədər, qədər götürsəniz daha çox şokolad əldə etmiş olacaqsınız. Onda məsəl üçün mənə qəbirəs nazik götürsəydim, onda bir harda bir 35 ədəd çıxmalı idi. Onda gərək şokoladı, qara şokoladı artırırdı. Artıq 200 qram yox, bir 300-400 qram şokolad getmiş olacaqdı. Və hamsını gördüyünüz kimi hazırladım və daha sonra şokoladı kənarda əridirəm. Hər kəs istədik mədəbələr mikrovavka da əridə bilərsiniz. Su vannasında da mən özüm, yəni mənim şokolad əridən qabım olduğu üçün mən kənarda əriddim şokoladımı və daha sonra hazırladığım donmuş, belə deyim də, kakos qarışımımı şokoladın içərinə yerləşdirirəm və bu şəkildə hər tərəfini şokolada batıraraq yağlı kağızın üzərinə yerləşdirirəm. Və eyni qaydayla hamısını bu şəkildə hazırlayıram. hamsını şokolada batırdıqdan sonram yerləşdirirəm soyuducuya, soyuducunun adi gözünə də yerləşdirə bilərsiz, dondurucu gözünə də yerləşdirə bilərsiz və tam şokolad donduqdan sonram çıxardıram və budur, bantim artıq hazırdır. Həqiqətən də möhtəşəm bir dadı var qəttiyən marketdə satılan bantdən fərqlənir. Ola bilər ki, gör görünüşdə fərqləsin biraz. Hə, o biraz nazikdir. Mənim hazırladığım bantlər biraz belə deyim də topuş bantlərdir, amma həqiqətən də möhtəşəm bir dad var. Eynilə marketdə satılan bantıdır. Fərq olaraq isə mənim evdə hazırladığım bantun tərkibində heç bir qatqı yoxdur. Yəni gördüyünüz kimi hər biri ə yəni gözünüzün qabağında hazırlandı amma həm yəni marketdən aldığımız bantilərlə kərsində yüzlərlə qatqılar olur. Siz də hazırlayın evdə, o şocanlıqla yeyin. İnanın ki uşaqlarınız çox sevinəcək. Hətta onlara belə verin. Yəni imkan yaradın ki, onlar özləri belə bu şokoladı hazırlasınlar. Növbəti videolarımda da inşallah ə, başqa şokoladları da hazırlamasın, paylaşacağam sizinlə. Çox bərəkətlidir. Yəni bu qiymətə həqiqətən də bu qədər şokoladın hazırlanması doğrudan da ə, çox yaxşıdır. Həm büdcənizə ə, yaxşıdır, həm də doğrudan da ləzzətli şokolad ərsiyə gəlmiş olur. Bu qədər. Göz haqqınızı halal edin. Allah hər kəsin səfrəsini bol ruzu bərəkətli etsin. Heç kimin gözü, heç kim qazanda qalmasın inşallah. Kanalımı bəyəndinizsə, like edərək kanalıma dəstək ola bilərsiniz. Videonu bəyəndinizsə, əzizlərinizlə, yaxınlarınızla paylaşaraq, paylaşaraq kanalımın daha da böyüməsinə bir növ Köməy etmiş olarsınız. Şəhrlərinizi oxumaq hər zaman mənim üçün xoşdur. Sağ olun, salamatla qalın.